Mən doktor Günel Bağırova, HTCC Klinika və Hospitalın həkim endokrinoloquyam. Bu gün sizə tiroid preparatlarının qəbulu zamanı yaranı biləcək problemlər haqqında danışmaq istəyirəm. Belə ki, son günlərdə bəzi xəstələrdə əvəzici müalicə aparmamıza baxmayaraq, aparılan qan təhlillərində heç bir irəliləyiş olmaması və yaxud əksinə pisləşmənin olması bu araşdırmamı aparmağa səbəb oldu. Məyən olundu ki, bəzi pasiyentlər mütəmadi olaraq normal şəkildə dərmanları qəbul etmələrinə baxmayaraq, bəzi qaydalara əməl etmədikləri üçün aşağıdakı problemlər yaranır. Tiroid preparatları qəbul edən xəstələr mütləqdir ki, bəzi qaydalara riayət etməlidirlər. Belə ki, tiroid preparatları səhər ac qarna, yeməkdən ən azı 30 dəqiqə əvvəl qəbul olunmalıdır. Və bu preparatların qəbulundan sonrakı 2-3 saat ərzində kaksi preparatları, dəmir preparatları, proton pompası inhibitorları qəbul olunmamalıdır. Belə ki, bunlar bu dərmələrin sorulmasına mənfi təsir göstərir. Bundan başqa bəzi qida maddələri, qreyfrut, kofe ən çox təbii süd, soya kimi maddələrin aşırı qəbulu da tiroid preparatlarının sorulmasına mənfi təsir göstərir ki, bu da nəticədə qan təhlillərində qeyri-düzgün sərhəfliklərin çıxmasına və nəticədə süyni olaraq doza artımına səbəb olur. Buna görə də əziz patientlər, tiroid preparatı qəbul edirsinizsə, dediyim qaydalara mütləq şəkildə əməl etməyinizi xahiş edirəm. Endokrinoloqa adətən qalxanvari vəz xəstələri, qalxanvari vəz problemi olan xəstələr, şəkərli diabet xəstələri, böyrək sütü vəz xəstələri, hipofiz vəzində problemi olanlar, artıq çəkisi olanlar, ümumiyyətlə bütün mübadilələr üzrə olan problemləri olan xəstələr müraciət edə bilərlər. Müalicə ilk növbədə xəstədən anamnez toplanması ilə başlanır. Xəstənin şikayətləri mütləq şəkildə dinlənir. Bundan sonra ə, xəstəyə lazım olan analizlər təyin olunduqdan sonra diaqnoz qoyulur və müalicə təyin olunur. Yəni maksimum 2 gün, 3 gün ərzində xəstəyə müalicəsi təyin olunur. Çikimə xəstələnməməyə arzu edirəm. Hər kəs sağlam olsun. İşi-si kliniki roskatal. Sağlamlığınız